İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində ixracatçı sahibkarlara 2019 ixraca dəstək layihəsi təqdim olunub. Təqdimat sahibkarlar üçün keçirilən təlim çərçivəsində baş tutub. 2019 ixraca dəstək layihəsi layihənin yerli istehsalçılara verəcəyi üstünlüklər barədə məlumat verilib. Bir pəncərə ixraca dəstək mərkəzinin meneceri Nicat Hacızadə Prezident İlham Əliyevin ölkədə ixracın asanlaşdırılması və şaxələndirilməsi istiqamətində həyata keçirdiyi islahatlar barədə danışıb. Qeyd edib ki, bir pəncərə ixraca dəstək mərkəzi son bir ildə Azərbaycanın ixrac siyasətində önəmli rol oynayıb. 2019 ixraca dəstək layihəsi çərçivəsində biz 2019-cu ilin yanvar ayının 1-dən və dekabr ayının 31-nə qədər sahibkarlar üçün göstərəcəyimiz dəstəkdən, ödənişsiz xidmətlərdən, bura gömrük bəyannamələrin doldurulması və digər gömrük özündə əhatə edən xidmətlər daxildir. Təbii ki, bütün bunlar bir pəncərə ixraca dəstək mərkəzinə müraciət edən ixracatçılar üçün xüsusi əlavə xidmətlərin göstərilməsidir. Nicat Hacızadə qeyd edib ki, ümumi qeyri-neft ixracının 10%-dən artıq hissəsi bir pəncərə ixraca dəstək mərkəzinin dəstəyi ilə həyata keçirilib. May Broker Gömrük Təmsilçiliyinin direktoru Rəşad Əliyev ixracatçılara gömrük prosedurlarının sadələşdirilməsi barədə məlumat verib. Gömrük işinin təşkili istiqamətində də həyata keçirilən islahatlar ölkəmizin beynəlxalq ticarətdə rolunu artırmaqla yanaşı, qeyri-neft sektorunun inkişafı, sahibkarlıq mühitinin yaxşılaşdırılması, İdxal-ixrac əməliyyatlarının sürətli və şəffaf şəkildə həyata keçirilməsi istiqamətində də mühüm işlər görülməkdədir. Qeyd edək ki, indi Azərbaycanda 17 mindən artıq sahibkarlıq subyekti xarici ticarət əməliyyatlarında iştirak edir. Bu ilin ilk 10 ayının nəticələrinə görə ölkədən qeyri-neft sektoru məhsullarının ixracı 1 milyard 351 milyon dollar təşkil edib. Bu, ötən ilin müvafiq dövrü ilə müqayisədə 11% çoxdur. Yaqut Aptıqqızı, Fidan Ağuyu, Rəşad Ağamalıyev, CBC.